da ayadır. Ama ana ki öz gözlerinle gördüğün ki sentyabrın 27'si necə öz uşağı qara torpağa koyur. 8 aydan sonra o uşaq necə var elə də qalır. O möcüzədir. Çünki şəhidlərə Allah möcüzə yaradır ki, onlar Allahın yanındadırlar. Bax, inanmazsınız. Kəfənin sarı olmadı. Bir dənə qurdu onu yemədi. Necə? Sentyabrın 27-si şəhid olmuşdu Kəmalə xanımın oğlu. Birinci gündə. Demək olar ki, sayılı günlər olmuşdu. Müharibə başlamışdı. Mayda, may ayıdır Kəmalə xanım. May, iyun ayıdır. 8-9 ay keçmişdi üstündən. Belə qərara gəlmişdi ki, onu xiyabana aparsın. Yəni ki, bu da oradan da. Bu Allahın mövcüzədir. Amma biz belə inanmağımız gəlmir ki, belə. Şəhid anası özü burdadır. Yəni ki, siz danışın. Bizdən sonra da 11 aydan sonra Fəridimiz var. Nəzakət də çıxartdı. Bəli, o bizdən sonra çıxartdı. Yəni o da yeni sözlüdür. Mən nə deyim? Onlar hamısı bizim yanımızdadır, bu yetərdir. Bayaq ana da yolda dedi ki, mən şəkildə görmürəm balamı. Çünki onlar yaşayırlar. Çünki onlar dirilir. Biz nəyə istəyirik ki, biz bugün varıq, sabah yoxuq. Sizlər yaşatmalısınız. Yəni bu həkimlərin Hipokrat andı içinlər, müəllimlərin də öz andı var. Yəni bu ananın da sözlərindən heç kim inciməsin. O nə istəyir ki? Deyir, balamı yaşadım. Bu günləri müəllimə xanım eləyib, nəyisə. Sabahları bir başqası nəyisə eləsin. Yəni, görün nə gözəl ağaclarınız var. Buranı bir şəhidlər bağı salın. Valideynlər, yəni biz həmişə yükü deyirik müəllimələr, amma bu valideynlər də valla deyirlər, büdcədə pul yoxdur. Hazırlıqlara, nə bilim, Qəbələyə istirahət, Qubaya istirahət, görün yayda ən kasıb ailələr belə artıq o məbləği tapa bilirlər. Nə olanda ki, elə bir böyük bir büdcə deyil. Köməkli elin, hər şey şəhid ailələrinin, hansısa bir müəllimənin üstünə atmayın. Yaradın burada şəkilləri, düzəldin. Görün nə gözəl olar, sizin özünüzün də balalarınızın ruhu dincələr, narkomaniyaya qarşı bir mübarizədir bu. Layihələr var, baxın deyim, tanıdım sənin layihəsidir, uşaqları çəkir, kimi şehirdir, onlardan biri bayaq uşaq, görür necə Şuşaya ait şehirdir. Yəni onlar bir ordudurlar, bir dəstədirlər. Çoxdur, onlarla məşğul olmaq lazımdır. Bəli, bəli. Bildiyiniz gibi bizim məktəbimizdə də, bizim iqtidai müəllimimiz Aylin xanımda həyat yoldaşı, şəhid olub. Yəni, ruhu şad olsun. Tanısınlar. Ruhu şad olsun. Qəhrəman analarımızdan, qəhrəman həyat yoldaşlarımızdan. Yəni, belə deyək də, həm şəhid adını daşımız məktəbdir, həm də həyat yoldaşı şəhid olan bir müəllimlərimiz. Bir çox ildə ibtidai sinif müəllimlərini düşür. Yəni, onlar hamıdan çox bilirlər və bazı bilikləri, fundamenti qoyan da onlardır. Mən düşünürəm ki, bizim elə məzunlarımız da əsil Azərbaycanın layiq vətəndaşları.